Salam əziz izləyicilər. Bu günləri Məştəxanın Pirşəhid qəbristanlığındayıq. Biz bu günləri bir məzarın yanında durmuşuq. O məzar Əhmədov Məmmədqulu Molla Məmməd Balalıoğlu. Molla Məmməd adı ilə tanınan elm sənətkarı, söz xiridarı, el məclislərinin meyxana ustadı Molla Məmməd. Bilirsən öz adından hər yerdə adil edin. Bizim bu toylarda lezzət elədin, dad elədin. Ağa Səlim öz yaşığı maşallah 80 elədin. Allah Taala versin imkanı o 90 eləsin. Allah Taala versin imkanı o 90 eləsin. Molla Məmməd Elçin Məştəxalı kimi meyxana ustadının ustadı olub və onunla yanaşı bir neçə meyxana ustadının da ustadlığını edib. Bu günləri müəyyən söz sənətkarları, müəyyən söz xiridarları Molla Məmmədin müəyyən sözlərini özlərinə nümunə götürüb öz şeirlərində istifadə edirlər. Molla Məmməd əslində tarixin tozlu səhifələrində unudulmağa doğru gedən şairlərdəndir. Səbəb nədir? Səbəb odur ki, Molla Məmməd Rus dövrünü əhatə edən bir dövrdə yaşamışdı. O dövrdə sözə, sənətə qiymət verilmirdi. Ömür fanidir. İnsan ömrü sürətlə keçir. İnsana bu həyatdan heç nə qalmır. Molla Məmməd 60 il ömür sürdü. Bu dünyadan ona, onun adı, onun yaratdığı əsərlər, onun yazdığı şeirlər, onun dediyi, el məclislərində dediyi, ifadə elədiyi sözlər və onun qiymətli qafiyələri oldu. Bizim əslində müəyyən unudulmağa doğru gedən sənətkarları, dünyasını dəyişmiş şairləri çəkməkdə fikrimiz xiridarın bu cür insanlara düzgün qiymət verməsini təmin etməkdir. Əslində biz bu kişiləri unutmamalıyıq. Çünki bizim söz ədəbiyyatımızın müəyyən bir hissəsini, milli folklorumuz olan meyxananın böyük bir hissəsini təmin edir. Biz bunları unutsaq, onda bizim söz keçmişimizdə zəifləyər.